Recording edir. İlk 30 dənədən suallarınızı verirsiniz, gəlir. 7.1 iddə, düzdür? Verin bakalım sualları. Ayca, yazın gəlsin ya. Aşağını açdım. Evet. 8. Hə, deyir ki, bu hardandır? Gəlin bir dənə də yanımıza Word açaq. Ay gənclər, mən necə şeydə Word'um yoxdur. Məniz çox hastalanmış bu arada bu gün. Təhvil nəticələrin 2-5-in qrupunu görəndən sonra baş ağrım necə başlayıbsa hələ də özümə gələ bilmirəm. Çox bərbad idi ona görə. Ümid edirəm sizə yaxşı olacaq. Şəfalıq deyil, Fidan. Nəticələri görüb dəli olmuşdum. Sinirlərim şey olmuşdu. 8-ci suala baxın. Bax, bunlar xüsusi işarələrdir ki, verirsiniz də. Bunlar nömrələnmədir. 1, 2, 3, 4 hərflərlə. Bunun yanındakı isə alt-alta nömrələnmələr olur. 1, 1, 2, 2. Bax, olar. Amin. Buna baxırıq. Deməli, bu harda olacaq onda? 4-də olacaq da, yoxsa 1, 2, 3-də. Burada məndə yaxşı düşmüyor. Bu sağa sola da nizamlamadır, vaziyəti 3-dədir. Bildiyin şəlalə. 10-cu suala baxaq. Gözləyim bir dəqiqə. Gənclər deyir ki, sənəd üzərində müəyyən əməliyyatlar aparılıb. İkinci abzas seçilmişdir. Gəlin bunu Word-də göstərim sizin üçün. Sizi aşağı edeyim. Çox sağ olun. Yəqin hastalıq da var, yayılıb ondandır. Əsas bizə bunlar lazımdır. Birinci abzas, mən çox böyük yazdım. Sonra ikinci abzas və üçüncü abzas. Bu abzasları da bilirsiniz də, özləri belə yazırlar da. Sizin üçün götürüb mətin yazası deyirlər. Prosta qısaldıblar. Anlaşa bilirik. Bəli. Deyir ki, sənəd üzərində aşağıdakı əməliyyatlar aparılıb. İkinci abzas seçilmişdir və variantlardan Ctrl+C əmri seçin. Seçilmə də bilirsiniz də nədir? Əgər üzərindən belə bir keçirəmsə, mouse'un nə ilə? Sağ, sol düyməsi ilə, düzdür? Keçirəm, bu olur seçdirmə əməliyyatı. Deyir, seçdirmə əməliyyatından sonra Ctrl+C. Ctrl+C kopyalamaqdır. Baxın, buradan Ctrl+C-ni basın. Və gəlirəm. Üçüncü abzası Ctrl+C əmri yerinə yetirildi, yerinə yetirdim. Gəlirəm üçüncü abzasının əvvəlinə, bax, kursoru gətirdim üçüncü abzasının əvvəlinə və Ctrl+V-ni bastıq. Yəni, nəyi bastıq? Paste-i bastıq. Əla, görürsünüz, ikinci abzas gəldi bura. Sonra üçüncü abzas seçilmişdir və üçüncü abzas seçirəm. Ctrl+X neyinir də aşağılar? Həm də olduğu yerdən silir də, düzdür. Ctrl+X-i basıram. Soğutma istəyə bilirdi. Ay, sol. Case Ctrl+X elədim, olduğu yerdən silindi. Deyir, gəl birinci abzas seçilmişdir. Əvvəlcə birinci abzası seçirəm. Sonra da Ctrl neyinirəm? V deyirəm. Baxın, birinci abzas dik. Bunun elə pik nöqtəsi buradadır. V deyirəm. Sio. Nə oldu? Elə bil ki, bunu seçib Ctrl+V eləyəndə bundan əvvəlki birinci abzas silinir sonra. Bunlara bir variant at. Gülnaz. İki variantı necə işlədək bunlara? Tamam. Qarışacaq sonra. 3, 2, 2 olacaq. 3, 2, 2. Hardadır bu? Elə A variantında. Bizim elə bil ki, pik nöqtəmiz buradaydı, ay gənclər. Birinci abzas seçilmişdir və Ctrl+V. Birinci seçilib Ctrl+V bassanda elə ki, bu silinir, yerinə nə yazıldı? 3 yazıldı. Oldu? Bəli. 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 Ay Allah. 8, 10,
13, 12. 12, 13-ə baxaq. Bir Kodera sözü seçilərək. Mən elə burada yazacağım aşağı. Kodera sözü yazılmışdı. Daha sonra bu söz seçilərək iki dəfə Ctrl C. Aşağıda bu iki dəfə Ctrl C-ni bassam da, istəyirsən 1000 dəfə Ctrl C-ni basım, fərqi yoxdur. Mübadilə feilinə zaten Kodera bir dəfə düşür. Düzdür? Vardı orada. Bəli. Amma Ctrl V eləməyib. Ardınca nə edib? Ctrl X. Ctrl X. X elədikcə yerindən sildi. Sonra deyir 3 dəfə də Ctrl V-ni bas. Heç nə Kodera, Kodera və Kodera. 3 dənə Kodera olacaq. Neçə dənə söz? 3 dənə. Oldu. X bunun yerindən siləcək 3 dəfə. Elə ki, Ctrl C-nin burada elə də bir önəmi yox idi. Onun üçün də vermişsiniz sual. Bir funkt nə qədərdir, bala? Tam 135 mm. Bəli, bu dərsliyinizdə var idi. Demək, mən də fikirləşdirəm ki, siz dərsli yoxlamısınız. 21-ə baxıram. 30-a qədər suallarınızı verin. 21, 27. İntervalı dəyişmək üçün gənclər, bax, buradan istifadə edirik. Homeland tabından istifadə edirik. Homeland tab, paragraf bölməsi. Bax, buradan line spacing-dən istifadə edirik. Bax, buradan interval dəyişirəm. Sətirlər arası məsafəni dəyişə bilirəm. Hardadır bu cavab? B variantı. 22. Faylda düzəlişlər edilmişdirsə, ilkin fayla toxunmadan düzəlişləri yadda saxlamaq üçün hansı düyməni sıxmaq lazımdır? Seyvası. Bəli, seyvas fərqli yaddaşa verir. Bəli. Ben burada da save olmalı değildi. Bax, Burada heç nə dəyişmir axı. dəyişmir, amma deyir ki, dəyişməsə də gör nə deyir? Düzəlişlər edilmişdirsə, faylda düzəlişlər və ilkin fayla toxunmadan o deməkdir ki, qızım. Mən də sizə RFM proqramlar var, düzdür, belə bir şey atmışam. İstəyirəm həm bu qalsın, olduğu kimidir. Həm də burada deyir, ilkin fayla düzəlişlər edilmişdir. Edilmişdir deyir də, düzdür. Ediləndən sonra mən bunu save eləsəm, bu RFM proqramı adı altında bu şey olacaq. Yadda verəcək. Amma fayl save eləyəndə, bax, desktop atıram təzədən. Bunun adını silib, başqa bir fayl adı altında bunu yaddaşa verə bilirəm. Həm o qalır, həm də bax bu fayl qalır. Oldu? Buradan çıxıram. Bax, indi buradan çıxdım. Erifəm buradadır. Bax, buradadır. Üzərinə vururam. Görsən, burada bayaq elədiyim düzəliş yoxdur. Bu olduğu kimi qaldı. Amma keçid edirəm. Deməli, haş vurdum da burada, düzdür? Yeni sənədim. Burada bayaq elədiyim bu düzəliş buradadır. Oldu mu? Bəli. Evet. 27-yə baxıram. Mətn format nə idi, ay Talib? Məsələn, birinci abzasdır, qırmızı rəng eləyirəm. Bu qırmızı rəngi ikinci abzasa köçürmək istəyirəmsə, format pointer basıram, gördüm, fırça oldu. Ancaq formatını köçürürüm. Deməli, format pointer əmri ilə. Görünüşün. Yaxşı. 50-yə qədər suallarınızı verin. 31, 32. Bu da məsafə 2 mm oldu da, bunu bayaq göstərdim, ay Fidan. Line spacing əmri vasitəsilə. Burada deyəsən səhv çıxır cavab. Cavab səhv çıxmışdı deyəsən. Bir dəqiqə balalar. Dəqiqə. Burada da yazdı. Hə, olar. Amma deyil. Səhv çıxır. 32-yə baxıram. 2 dəfə daha böyükdür deyilən bir anlayış yoxdur, yəni biz burada. Fisk adında fayllar seçirəm. 1-dədir, 2-dədir, bir də hardadır? 4-dədir. Bax, Fiska 1, Fiska 2. Bu birinci faylım, bu ikinci faylım. Amma 4-də olan Fiska 2, bunun təkrarlanmasıdır. Məndən desəydik neçə fayl var, deyəcəkdim 3 dənə. 4 2-nin nə idi? Təkrarlı olduğuna görə, burada da müxtəlif faylı soruşduğuna görə mənim 2 dənə müxtəlif faylım var. Anlaşdıq? Bəli. Info qovluğunda kitab adında bir fayl sənədi var. Bu sənəd açılaraq aşağıdakı əməliyyatlar icra edildi. Fayldan, ay uşaqlar, təzə kitab, bu böyük və kiçik yazımların elə bir önəmi yoxdur bizdə. Kitab Doca adı altında oldu. Yəni, eynən bunu bir də təzədən yazdı. Yəni, fərqli bir şey yoxdur burada, düzdür? Sonra gəlir
Kitabları bayaqki mən düzəltmişdim, RFM-ə girmişdim. Orada adın kitablar eləyirəmsə, bu fərqli bir fayl olacaq, düşəcək ora. Bir dənə də kitab PDF eləyirəmsə, bu genişlənməyə görə fərqlənəcək. Yəni artıq baxın, sizə aylıq sınaq düzəltmişəm ayın. Gələn həftənin 3-cü günü işləyəcək də, düzdür? Baxın, MC5 mövzu sınaq imtahanı 5-dir. Bir də bunu PDF-ə çevirmişəm. Hə, ikisi də eyni sənəddir. PDF ona görə çevirmişəm ki, PDF formasında atanda daha rahat olur da çıxarıb gətirməkləri. Ona görə. Yaxşımı? Bəli. Belə. Yəni ola bilər. Deyir, bizdən də soruşurdu ki, neçə dənə fayl var? Deməli, bir dənə, iki dənə, üç dənə. Dediyim kimi, bunun təkrar olduğuna görə bu ikisini bir dənə götürürəm də. Eyni şeydir. Oldu mu? Ben üniversiteden ve kilometre 41 Nədən iki dənə götürdüm? 30 kere solda çok küçük. Hə, Burada 3 tane olmuş. yox, bax, fizika, düzdür? Başqa fizika var? Yok mu? Aha. Fizika 1, fizika 2, düzdür? Böyle. 2 dənə. Bu da fizika 2-dir. Bu bunun təkrarlanması deyil. Geniş, böyük və kiçik olmasının bir fərqi yoxdur, eynidir. Hı. Ee, Bir mətni iki tərəfə düzləndirmək üçün. Hər iki tərəfdən düzləndirmək üçün nədən istifadə edəcəksən? Ay, burada bir dənə düzləndirmə verib onsuz sənə. 3 deyil, tam düzləndirmə. Kontrol nədir? J. Fida. Hemen burada her iki tarafa düzlendirme bilmedim yine de ona göre. Tam düzləndirmə görsən hər iki tərəfdən düzdür. Ben bildim. Bir de ki 39'da ben bilmediğim deməli, A variantını seçsem yoksa D. Abzas və biz home bizi hara gətirir? Ay Fidan. Sətrin yoxsa abzasın? Kitabda nə oxumusan? Ben kitapta mən sətrini oxumuşam. Ay sağ ol, sətrin oxumusan. Deməli, bu sətir budur da, düzdür? Bax, buradan bura bir sətirdir. Burada olsaq, home bassaq, gəlib üçün qabağında olacaq da sətr olaraq, düzdür? Abzasda bilirsən də nədir yəqin ki? Birinci abzas başladı, bitdi, sonra ikinci abzas başladı. Yəni abzasda bu burada olanda kursor. Abzasda bura aparmalıydı. Amma biz hara gətiririk bura? Sətrə. Ha. Bildim ben. 40-a baxaq. Bunun hamısını kompüterdə yazmıram ki, ay uşaqlar. Sizdə kağız üzərində imtahan verirsiniz, kompüter üzərində yox, ona görə. Klaviatura düymələrini prosto yaxşı bilməliyik. Dilit haraya doğru silir? Sağa doğru. Sağa doğru. Aha, bəs geç. Sola doğru. Bu xətlərdə bir hərf gəlir də, düzdür? Və yanınızda saxlayın. Bunlar bir gəlir, amma kontrolla birləşəndə bir sözün elə bil ki, sözün sonuna gedir. Sonuna. Məsələn, tətbiqdə durubsa, kontrolla basanda Q hərfin yanında duracaq. T-nın yanındadırsa, D-nın yanında duracaq. Kontrol, yenə eyni qaydada. Bu da bir söz. Əvvələ gedir. Hə, sözün əvvəlinə gedir də, böyük bir anlayış yoxdur, sözdən söhbət gedir. Anlaşa bilirik. İndi bizə nə deyir? Deyir ki, bu ardıcılıq bu cür olub, uşaqlar. Bu cür sualları birin kompüterdə, Word-də, birin burada yazacağım ki, hər ikisinin əliniz öyrəşsin. Bu və A-nın arasında dayanıb, düzdür? Daha doğrusu bu ilə A-nın arasında, bax, burada səhv elədim. Bu ilə A-nın arasında dayanıb, bax, burada. Bir ox, birinci nə gəlib? Bir. Yəni, bir dənə ox gəlibsə, hara gələcək? Bura. Düzdür, kursor. Sonra nəyi basıb? 3-ü basıb. 3 neyinir? Bəsqiç. Bəsqiç hara doğru silir? Sola doğru. A-nı silir. A-nı silir. Sonra 1-i bastı. Hara gələcək? K hərfin yanına. Düzdür. Sonra
İkini bastı. İki nədir? Delete. İkini basır. Nəyi siləcək? İğne. İğne. Delete silir. İki nədir? Biz delete yemişik. Hə, elə bildim bəs scratch görürsünüz. Yeni sildi. Sonra təzədən biri basır. Bir hara aparacaq? K'dan sonra gelir. K'dan sonra. K'dan sonraya bax bura gəldi. Sonra ikini bastı. Delete'i bastı. Nəyi siləcək? K'nı. Delete nə? Sağa doğru silmir. Bax buradadır Ben. kursor. Delete belə silir də, düz deyil. A'nı sildi. Və bunu da elə silim qoy geçsin. Buradadır kursor. Sonra 3'ü basır. 3 nədir? Bəs scratch. Bəs scratch nəyi siləcək? Kan. Sonra 4'ü basır. 4 neyinir? Baba baba gələcək tərəfindən sonra dayanacaq bax burada. T ilə 2'nin arasındaydı da. Sonra təzədən 3'ü basır. 3 neyinir? Bəs scratch'dir. Bəs scratch nəyi siləcək? Bunu siləcək. Nə qaldı? Infor, T, bir də 2023 hardadır? B variantında. B variantında. Oldu? Yoxsa diqqətli olmalıyıq sağa solasında. 35'e baxmadım ki Fidan. Baxdım, baxma. Baxmışım. Hə, yuxarı qalxmışdım. 40, 44, 45. 44, 45, 46. Baxaq. Ay uşaqlar. 25-ci sənədin sonuncu səhifəsindəyik. Yəni elə hardayıq biz? 25-dəyik. Düzdür? İlk səhifəyə qayıtmaq üçün ilk səhifədə hansı səhifədir? Birincisi. Birinci. Bir 25'də nə yazmalıyıq? Mən 25-dən 24-ün çıxmalıyam ki, hara qayıdım? Birinci sayfa. Və 23-ün çıxsam neçənci səhifəyə qayıdaram? İkinci sayfa. Amma mənə lazımdır bir. Onda 23-ü çıxa bilmirəm də, düzdür? Yani 25'dən 25'in çıxsam harda qalacam yenə? yine orada. Ahıncı Birdə. sayfa. Ay sağ ol. 26'nı çıxsam, Yine bir de kalarıq. 27'ni çıxsam, Yine bir de kalarıq. onda cavabı onda oldu mu ki? Düzdür, bu tərəfə nə çıxsam yenə birdə qalacam da, düzdür? Mənim orada sonsuzluq qapalı mötərizə ilə yox. Orada qapalı mötərizə ilə verilib. Ona görə mən biraz çaşqınam. Hə, başa düşdüm. Müəllim. 45. 5'ə baxaq. Deyir ki, informatika adlı abzas seçilir. Seçdik ay uşaqlar. Ctrl-C basıldı. Bastıq. Heç nə eləmir ya, ancaq kopyaladıq. Kursor riyaziyyatın əvvəlinə gəldi bura. Və Ctrl-V basıldı. Yəni informatika harda oldu? Burada. Düzdür? Sonra kimya adlı abzas seçilir. Kimyanı seçdik. Və Ctrl-X-i bastıq. Neyiniyadı bunu? Kursor fizika adlı abzasın əvvəlinə gətirib fizika. Nəyə basırıq təzədən? V-ni. Yəni kimya gələcək. 1, 4, 2, 1, 3. Oldu? Hə, burada yəqin ki, burada səhv eləmisiniz. Bax, maksimum 70 səhifəmiz var. Maksimum səhifə bizə ona görə verilir ki, biz o həddi aşmayaq. Yəni 70-dən o tərəfə nəsə hesablama, toplama çıxmamızda 70-i aşırıqsa, biz o 70-də dayana bilək. İndi bizə nə deyir? Deyir ki, biz 21-ci səhifədəyik, 21-dəyə. Plus 10 elədik. Harda olacaq? 31-ci sayfa. Təzədən görürsünüz 7-nin qabağında nə plus var, nə də minus. Təkcə 7-ni basırsa biz gəlib çıxacaq onda 7-ci səhifəyə. 7-dən də 15 çıxacaq. Neçənci səhifəyə keçid edəcək aşağılar? Yenə də birinci sayfa çünki çoxalacaq deyə. Ay sağ ol. Başlanğıc səhifəmiz 1-dir, 1-də də dayanmalıyıq. Oldu? Talib. Bəli, mən başa düşdüm. Məncə 50-yə qədər kiminsə sualı qoymadım qala. Onda 70-ə qədər sualınızı verin gəlsin.
Bu 52 falan deyil, indi işlədəcəm sizə. 54 keçməmişəm axı. Ay Nərminə mən sizə. Mən bunu keçməmişəm axı. Bu gün keçəcəm. 57-yə baxaq. Aşağılar. Burada deyir ki, find, replace əmrdir. Replace nə idi? Dəyişirdi. Əvəz Əvəz etmək. etmək. Ay Ayşin, dedim axı mən çap məsələsi print məsələsi keçməmişəm axı sizə qızım. Aha, bax burada bir dəyişiklik yoxdur. Amma burada görsən, AD ilə yazılan nə ilə əvəz olunub? Bütün alar Evet. dəyişməyib. Çünki Yo, bütün yani. alı dəyişsən bütün alar olacaq. Nələr dəyişib? AD-ni. Bax, diqqət eləsəz, kiçik AD olub böyük AD. Replace edib də, deyib bu nə qədər bu AD varsa, onu böyük AD ilə əvəz edir. Sonra 70-ə qədər. Deyir ki, səhifə. 22-dir, səhifəmiz 22-dir ay uşaqlar. Bu 22-ci səhifənin nömrəsi, 22-ci səhifənin nömrəsi 35-dir. Bir onda biz birinci səhifənin nömrəsi neçə olacaq? 22-dən 1-ə nə qədər azalıb? 21. 35-i də 21 azaldacaqsa neçəyə düşəcək? 14. Bunun arxada cavabı səhvdir. 15 verir. Təzə kitablarda düzəldim. Sonra 62, 63, 64. 63-ə baxaq. Ay uşaqlar, riyaziyyatçı sözü var bizdə. Amma nə baş verib görün. Deyir ki, ən sonuncu adan sonra dayanıb kursor. Ən sonuncu adan sonra. Bax burada. Və kursordan sola 56 bitlik informasiya silinib. Aslında bir simvol nə qədərdir? Bir byte, o da 1 byte. Onda mən 56 biti bayta çevirməliyəm də, düzdür? Nəyə böləcəm? 7 byte. Yani Bir simvol 1 baytsa 7 bayt neçə simvol olacaq? 7 simbol. Onda mən sola doğru 7 dənə nə silməliyəm? Tamam. Hərf. 1, 2, 3, 4, 5, 6 və 7. Düzdür? Tamam mı? Əlimizdə qaldı R, I, kursor burada dayanıb, T, Ç, I. Düzdür? Getdi də bu hərflər. Evet. Sonra 96 bitlik bir informasiya əlavə olunur. Onda 96 bitlikdə neçəsi hərf əvəz olunub. Yenə biti nəyə çevirməliyəm? Byte. 12 byte. 12 bayt. 12 baytın neçə hərf olacaq aslında onda? 12. Hərf yəni simvol ola bilər, fərq yoxdur mənim üçün. Bura bir dənə 12 gəldi. Düzdür? Bilmirəm, 12 rəqəm olaraq gəlmədi. 12 dənə hərf gəlib bura. Orada biraz diqqətli olaq. 2 hərf burada, 12 hərf burada, 3 hərf də burada. Neçə dənə hərf elədi? 17. 17. Yaxşı. Davam edə bilərəm. Məncə hə. Zaretkam da yoxdur. Bir dənə gözlüyüm, kompüteri zaretka taxım. Bəli, məniz çox qoçaq deyil, ikisini eyni anda yapamıyorum. 64 də maraqlı sualdır, gənclər. İnformatika tələbə ifadəsi Asiya əlifbasında yazılıb. Əla. Daha doğrusu informasiya. İnformasiya ulduz tələbə. Verilmiş sözdən sonra bir dənə ulduz qoyulub və ondan sonra da 48 bitlik simvol daxil edib. Ay uşaqlar, mən yenə baxmalıyam da 48 bitimiz necə hərfdir, nəyə böləcəm?
8, 6 hərf. 6. Burada 6 dənə hərf var. Hərf daha rəqəm deyil. Oldu. 6 simvol. Evet. Simvol ilə bu başına da yazalım ki, yəni 6 dənə hərf var. Hı -hı. Sonra kursor tələbə sözündən dərhal sonra dayandı. Uşaqlar, kursor bax burada dayanıb. Və 7 dəfə bəsqiyeci bastı. 1, 2, 3, 4, 5, 6, 7. Düzdür? Nə oldu bunlar? Evet. Silindi. 6 dəfə də delete bastı. Axı buradadır. A-nın yanındadır. Burada. 6 dəfə. Burada heç nə yoxdur da. Bilirsiniz, boşluq zat yoxdur da. Prosto mən sildim deyə. 6 dəfə də belə basanda ulduz 1, 5 dənə də bu hərfdən siləcək də. Düzdür? Burada neçə dənə hərf qalacaq? Bir dənə. Bir dənə hərf qalır. Bizə deyir ki, sonda neçə dənə bizim informasiyamız qaldı? Bir dənə ona baxaq. Bu arada bunun qabağında ulduz var. Bunu bayaq görməmişim. Baxın, görün neçə hərfim qaldı sonda. 1, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Bir dənə də burada hərfim qalıb. Bax, ay uşaqlar. Mən 13. 13. 10 asidə 13 hərf qalıb son 13 bayt. Amma Unicode-da nə qədərdir bir hərfin? 2 bayt. 2 bayt. 26 bayt. 26 bayt. Oldu? Ben. İndi axıra qədər suallarınızı verin. Zaten 88 sualdır da deyəsin, çox deyil. 86'mış özü. Verin bakalım suallarınızı. 76, 86'nın özü. 74. Hı hı, yazın. Hı hı. Yəni 73-dən başlayıram onda. 73-dən yəqin əvvəldə heç nə yoxdur ki, 73-dən başlarız. Find replace əmrində deyir ki, 38-ci baxın. Hı. 38 səhifəlik sənədin neçənci səhifəsində? Bilmirəm neçənci səhifəsindəyim. -11 yazsaq, birinci səhifəyə keçid edərik. Hansında yazsaq, birinci səhifəyə keçid edərik, ya uşaqlar? Onda yazsaq. Bax, 11-də yazsam 1-ə keçəcəm. 10-da yazsam 1-ə keçəcəm. 9-da yazsam nəyə keçəcəm? 1-ə. Üzü bu tərəfə nə qədər aşağı ədəd yazsam, birinci səhifəyə keçid edəcəm də, düzdür? Bəli. Bu ədədlərdən də bizdə nə var? 10. Və bunu yadınızdadır. Bu bizim maksimum səhifəmiz idi. Maksimum. Bəli. Bu səhifədir. 11-ci səhifədəyəm. Bu da nə idi? Səhifə nömrəsi. Nömrədir. 11-ci səhifədəyəm. Səhifə 11-dir. Nömrəsi neçədir? 25. Bir bəs birinci səhifə nömrəsi neçə olacaq? 11-dən 1-ə nə qədər azalır? 10. Bir dənə azalsa da 10 dənə azalmalı. 15. 15 olur. 75-də nə deyir? Bu 75-də ay uşaqlar burada deyir. Biraz burada səhvlik olub. Və budur. Budur. 75-in şəkli. Bəli. Səhifə nömrə. Neçənci səhifədəyəm? 7. 7. Nömrəsi 12-dir. Nömrəsi 12. 19-un nömrəsi nə olacaq? 7-dən 19-a nə qədər? Nə baş verir? 12. Artıb. 12 var artır 24. Bu da olacaq 24. Deməli, 19-cu səhifə nömrəsi olacaq 24. Yaxşı. 76-da nə deyir? Deyir ki, kod sözü yazılıb və bu söz seçilərək Ctrl-X basılıb. Aşağılar Ctrl-X nə baş verəcək? Siləcək. Düzdür? 3 dəfə də Ctrl-V basacaq. Nə olacaq? Kod. Kopyalayır. Kopyalayacaq. 3 dəfə də paste elədi. Düzdür? Bəli. Sonra Ctrl-A neyinir? Bunların hamısını seçir. Hamısını seçəndən sonra Ctrl-C basılır. Yəni, neynədir? Kopyaladı. Kopyalayır. Yeni bir sətrə gəldi. Təzədən nəyə basacaq? Ctrl-V-ni. Yenidən kod olacaq.
Bir neçə dənə söz yazacaq? 3, 3 də burada. Neçə dənə elədi? Hə, bildim mən. 86'ya baxım onda. Hə. Deyir ki, burada dayanıb. Düzdür kursor qızım Zəhra? Bəli. Kursor olduğu yerdən 4 ox sol istiqamətdə hərəkət edəcəyiz. Bura sağdır. Bura daha nədir? Sol. 1, 2, 3, 4. Elə bil ki, burada boşluğu da nəzərə alır. Ədən sonra dayanır. Zəhra. Bəli. Baba buradadır. Burada boşluq yerində qalır. 2 dəfə delete. Takka-tarak delete basanda hara doğru siləcək? Boşluğu bir də nəyi siləcək? S hərfin. 3 dəfə bəsküleysi basacaq. Əni siləcək. V-nı siləcək. Bir də buradakı boşluğu. Daha sonra Ctrl-B neynir? Qalın yazır. I neynir? İtalik yazır. Mig əlində qalan. Ertifikasiyadır sözüm. Əlimdə qalan sözüm. Amma bu qalın olmalıdır, həm də maili olmalıdır. Cavab olacaq A variantı. Mənim onun böyük balaca hərf olmasının fərqi yoxdur da. Harda böyük balaca? Kontroldan sonra gəlmir. Sən kontrol böyük B də olsa qalın yazır kiçik. Hə, fərq yoxdur. Orada şey səhv düşüb də. Hə. Bildim. Çox detalçı olmayın. Mən 74-ü izah elədim axı. Hə, bunlar şeydən sonra gəldi. Eyni cavabdan kiçik hərflərlə yazılan olsa yəqin onu götürmürük də. Keçəcəm. Yəni A-da olan sözü kiçik hərflərlə yazsalar götürmürük. də Necə? cavab olaraq. A variantında olan sözü kiçik hərflərlə Yo. Necə yazıblarsa elə. Ha, oldu. 84 var. Arxaya qayıdıram. Və neçə qalıb? 79. Baxıram ki, görüm hansını izah eləsəm daha tez olur. Kitab, dəftər, qələm sözü yazılıb. Kitab sözü seçilir. Seçildi. Ctrl-C bas. Ctrl-C nə ilə kopyaladı. Və sətrin sonunda boşluq qoymaqla, yəni bundan sonra, sözdən sonra dəftər, qələm sözü yazıldı. Sözü də burada dırnağa aiddir. Ha, uşaqlar. Dırnaqda yazıldığına görə sözünü də seçirim. Biraz adam çaşdırır, sözü yazıldı. Elə ki, kitab, dəftər, qələm yazıldı. Onu demək istəyir, sözü. Bu da bizim üçün dırnaqda yazılıb, yəni obşa buna aid edirik. Sözüdən sonra boşluq qoyur və Ctrl-V-ni basırsa, bura bir dənə kitab gələcək. Dəftər sözü seçilir, dəftəri seçilir və Ctrl-X icra edilir. X bunun neynədir? Sildi. Sildi. Sildi, getdi aşağı. Çünki sonra qələm sözü seçilir və Ctrl-C-ni basır. C də kopyaladı. Mübadilə buferində qələm sözüdür. Kursor sətrin sonuna gətirilir. Yenə bu kitabdan sonra 2 dəfə Ctrl-V basılır. Qələm, yenə nə olacaq? Qələm 2 dəfə basdı. Düzdür? Bəli. Sətirdə ilk gələn kitab sözü seçildi. Sətirdə ilk gələn kitab sözü budur. Düzdür? Və Ctrl-X əmri icra olundu. Sildi bunu. Kursoru sətrin sonuna gətirib, ən axıra gəlmişəm. 3 dəfə Ctrl-V-ni bastı. Yəni kitab, kitab və kitab yazdı 3 dəfə. Ctrl-Z əmri bir dəfə icra olundu. Sonda yaranan sözü seçin. Cavabın nə variant olacaq? Ctrl-Z neyinir bu arada? Yəqin kitabda oxumusunuz. Axırıncı əməliyyat silib mən. Ləğv edir. Bizdə indi axırıncı gördüyümüz əməliyyat nə oldu? Kitab. Kitab. İndi bu kitabın üçünü də siləcək, yoxsa bir dənəsini siləcək? Bir dənəsin. Cavabımız bunu da sildi. Yerdə qaldı nə? Qələm, sözü, bax sözü də yerindədir. Ha, kitab, qələm, kitab, kitab. Hansı variantda var? D variant. D variant. Qələm, sözü, kitab, qələm, kitab, kitab. D variantı. Əsas. 79-a da baxaq.
Şəlalə oldu. Tamam. Aha, saatlı Şuşa sözləri bu cür yazılıb. Saatlı Şuşa şəkli var. Bizim yazılmış sözümüz bundan ibarət də. Bura baxırıq. Saatlı sözü seçilir, Ctrl X basılır. Çık, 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 silindi. Getdi. Şuşa sözü seçilir, Ctrl C basıldı. Kopyaladıq. Şəki sözü seçilir və bəsqic basılır. Bəsqic nə edəcək bunu? Siləcək. Və Ctrl V düyməsi icra olunur. Ctrl V-ni də icra edəndə Şuşa qalmışdı da burada. Şuşa. Hansı sözlər əks olunacaq? 2 dənə Şuşa. Cavabda səhvlik var. Zoya. Baxın görün sualımız qaldı burada. Onda stop verirəm.